Bəxtiyar sizsiniz? Ramiz Mehdiyevdən sizə məktub var. Buyurun. Sizə məktub var. Oxu. Bəxtiyar, xəbərin var? Əli Kərimli məni əməlli başlı zibilə salıb. Ona göndərdiyim məktubu göz bəbəyi kimi qoruyub siyirtmədə saxlayırmış. Bəxtiyar, mənim şanlı məktubumu sol cibində, ürəyinin başında gəzdirən bütün adamlara xəbər elə. Ehtiyatlı olsunlar. Elə eləsinlər ki, bir də mənim məktubum dövlət orqanlarının əlinə düşməsin. Düzdür, mənim də günahım var. Vaxtında rəhmətlik baba Pünhanın xəbərdarlığına qulaq asmadım. Çox heyif. Ay Pünhan staraysa podpolno piši. Наш КГБ очень живой шагает, наш КГБ очень живой шагает, наш КГБ очень живой шагает.